salamlarını bir de təşəkkürümü bildirmək istəyirəm Aybəniz xanıma. Aybəniz Haşimovaya minnətdarlığımı bildirirəm ki, bu gözəl mahnını, yəni icazəsini verdi oxumaq üçün. Biz də salamlayırıq buradan sənətkarımızı. Oxuyacağım mahnı Küsmə gəl. Bu mahnı bizim yəni evdə ailəmizin də yəni çox qulaq asdığımız, çox bəyəndiyimiz mahnıdır. Ona görə də mən götürdüm bunu, oxudum. Buyurun. Biz de dinleyelim. Siz okudunuz, biz de dinleyelim sizin ifanızı. Sabaha seni anı hayalım.
Çok sağ olun.